Hazreti İmam Sadık aleyhisselam buyurur ki, Selasetun lil mu'min fihinne rahatun. Müminler için üç tane de başka yerde rahatçılık ve aramçılık var. Onlardan biri budur ki, darun vasi'e, geniş evdi. Hansı geniş ev? Tur avratahu ve su'e halihi minen nas. O geniş ev ki, onun öz əhli əyalın, övrətin, xanımın, əhli əyalın, evin əhlin qoruyar və bir də onun insanlardan onun pis halından qarşısını alar. Amma hədisin əsli mətləbdə mənalarından biri budur, geniş o evdir ki, o evdə Allahın mələklərinə yer var. Geniş o evə deyərlər ki, o yerdə Allahın mələklərinin gəliş-gedişinə icazə verilib. Düzdür biz deyirik ki Allah'ın mələkləri bəyən bizim icazəmizə bağlıdır. Allah'ın mələkləri Allah'ın iradəsi ilə, Allah'ın istəyi ilə gəlib gedərlər. Düzdür mələklər Allah'ın evin iradə və istəyi ilə gəlib gedərlər. Bir evdəki fəsad var, bir evdəki günah var, bir evdəki eyş-işrət var, bir evdəki Allah'ın hüquqları tapdalanır. Mənası budur, o evə Allah'ın iradəsi yoxdur mələklər gələ gedə. O ev sahibi mələyə evində yer verməyib. Geniş evdə məqsəd budur ki, o evə şeytanın qapıları, o evin qapıları şeytanın üzünə bağlıdır. O evdə içki içilməz, o evdə oruz tutular, o evdə namaz qılınar, o evdə qibət olunmaz, o evdə böhtan olunmaz, o evdə zina olunmaz, o evdə Allahın hüquqları tapdalanmaz. Belə bir evə deyərlər geniş bir ev. Məsumlardan hədis var. Evlərin ən yaxşısı o evdir ki, orada Allahın kitabı oxunar. Allahın şəriəti oxunar. O evdə bəzən məsumlardan hədis var buyurur, ən fəzilətli və bərəkətli ev o evdir ki, o evdə bizim adımıza məclis qurular, bizim adımız zikr olunar, bizim adımıza ehsanat verilər, məclislər bizim adımıza xatir qurular. O evlərə deyərlər, böyük evlər.